Siz avtomobilinizin yağ ve may sistemini dəyişməklə əlavə pul qazana bilərsiniz. Necə? Avtotəmir.az mobil tətbiqini yükləməklə bunu edə bilərsiniz. Bunun üçün Avtotəmir.az mobil tətbiqini Google Play və ya App Store üzərindən mobil telefonunuza yükləyirsiniz. Avtotəmir.az mobil tətbiqinə daxil olduğunuz zaman qarşınıza iki bölmə çıxır. Birinci bölmə usta, mağaza, ehtiyacları bölməsi, digər bölmə isə Avtotəmir.az yağlama mərkəzi bölməsi. Dəyərli sürücülər, Avtotəmir.az yağ dəyişmə mərkəzlərində xidmətlərdən istifadə etməklə siz Avtotəmir.az sistemində qeydiyyata düşmüş olursunuz. Yağlama mərkəzi bölməsinə daxil olaraq mobil nömrəniz və təqdim olunan şifrə ilə şəxsi kabinetinizə keçid edə bilərsiniz. Bu zaman siz şəxsi kabinetinizdə qazandığınız cashback-i və digər məlumatları görə bilərsiniz. Qeyd edim ki, hər yağ dəyişmə zamanı xərclədiyiniz pulun 5%-ni cashback olaraq əldə edə bilərsiniz. Diqqət etdinizsə, mən əvvəldə pul qazanmaq demişdim. Bəli, siz bu cashback-i nağdlaşdıra ala bilərsiniz. Əlavə olaraq, referral bölməsindəki şəxsi linkinizi kopyalayaraq istənilən hər bir şəxsə göndərə bilərsiniz. Üstəlik sizin referral linkinizdən qeyddən keçən və xidmətlərimizdən istifadə edən hər bir şəxs 5%, siz isə 4% cashback əldə etmiş olursunuz. Şəxsi kabinetinizdə sizin referral linkinizdən qeyddən keçən hər bir şəxsi və onların qazandığı cashback-i görə bilərsiniz. Və onu da qeyd edim ki, birka və kitabçaya ehtiyac yoxdur. Avtotəmir.az mobil tətbiqi vasitəsilə məlumatları rahatlıqla izləyə bilərsiniz.